Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin Paris görüşünün yekunlarına dair bəyanatda göstərilən hər iki ölkənin, xalqının və cəmiyyətinin sülhə hazırlanması müddəası erməni cəmiyyətində müxtəlif söz söhbətlərin yaranmasına səbəb olub. Qarabağ probleminin sülh yolu ilə həll edilməsi məqsədi ilə yaradılan Minsk qrupu bu problemin həll istiqamətində önəmli addım ata bilmədiyini dəfələrlə sübut edib. Həmsədrlər tərəfindən cinayətkarla zərər çəkənə eyni mövqedən yanaşmaq status-kvonun saxlanmasına hesablanmış fəaliyyətdir. Status-kvonun saxlanması isə Azərbaycanı heç vaxt qane edə bilməz, çünki problemin həll edilməsi qeyri-müəyyənliyi daha da dərinləşdirir. Ona görə də həmsədrlərin münaqişənin nizamlanması istiqamətində bu və ya digər formada verdikləri təkliflər tərəfləri qane etmir. ATƏT-in Minsk qrupu həmsədrləri tərəfindən səsləndirilən son bəyanatda xalqların sülhə hazırlanması vurgulanır. Halbuki, həmsədrlər bəyanatdakı bu məqam Ermənistan hökumətinin hazırki mövqeyi ilə ziddiyyət təşkil etdiyini nəzərə almalıydılar. Düzdür, tarixdə bütün müharibələrin son nəticəsi sülh müqavilələri ilə bitir. Azərbaycanlılar da istər Dağlıq Qarabağ ərazilərində, istərsə də Ermənistan vətəndaşları ilə dinc yanaşı yaşamağa məhkumdular. Lakin, Ermənistan tərəfinin çox zaman nümayiş etdirdiyi qeyri-adekvat münasibət və Azərbaycan iqtidarının problemin həllində bir gözünün məhz Kremlin barmağında olması bu durumda sülh danışıqlarını dalana dirəmiş kimi görünür. Hakimiyyət üçün siyasi dəstəyi Moskvadan alan hakim rejim, təəssüf ki, Qarabağ məsələsində Rusiyanın analoji köməyini görmür. Nəinki görmür, hətta Putin altını çizə-çizə söylüyür ki, Ermənistan Rusiyanın Qafqazdakı ən önəmli tərəfdaşıdır. Bundan sonra da Rusiyadan Ermənistanı çökürdmək üçün hərbi və siyasi dəstək gözləmək, əlbəttə ki, özünü və xalqı aldatmaqdır. Amma Rusiyanın barmağının regionun hələ də silkələdiyi bir durumda sülh təşəbbüsünün səsləndirilməsi üçün ən uyğun zamandır mı? Bəzi ekspertlərə görə Ermənistanla Azərbaycan arasında sülh prosesinin bütün detalları razılaşdırıldıqdan sonra xalqların sülhə hazırlanmaq məsələsi gündəmə gətirilməli idi. Lakin həmsədrlər vaxtı qabaqlamaqla danışıqlar prosesinə daha bir əngəl yaradıblar. Belə ki, status-kvonun saxlanmasında maraqlı olan Ermənistan danışıqları uzatmaq üçün bu təklifi bir müddət danışıqlar masasında saxlaya bilər. Azərbaycan xalqını sülhə hazırlamaq əlbəttə ki mümkündür, amma bunun üçün bəzi baza şərtlər təmin edilməlidir. Azərbaycan dövlətinin beynəlxalq səviyyədə tanınan sərhədlərinin bərpa edilməsi. Münaqişənin nizamlanmasında beynəlxalq hüquq normaları və işğal dövrü beynəlxalq təşkilatların verdikləri qərarların icrası təmin olunması. Qaçqın və məcburi köçkünlərin öz yurd yuvalarına qaytarılması. Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının hüquqlarına hörmət edilməsi, onların Azərbaycan ərazisində yaşayan digər etnik qruplarla bərabər səviyyədə təhlükəsiz şəraitdə dinc yanaşı yaşamalarına şərait yaradılması ilkin şərt kimi nəzərə alınmalıdır. Əks halda isə əlbəttə ki, hazırki Azərbaycanı qane etməyən bu status-kvo hələ illər uzunu davam edə bilər.